Salam hörmətli izləyicilərimiz. Bu səfər bura Kaliforniya deyil, Amerika deyil, bura bilirsiniz Hövsan qəsəbəsidir dəyərli izləyicilərimiz. Hövsanda Nordun bağlarında super möhtəşəm bağ evimiz çıxıb satışa dəyərli izləyicilərimiz. Ev ümumi olaraq 4 sot yarımın içində, 4 sot yarımın içində 4 otaq, 180 kvadrat və tam əşyalı vəziyyətdə satılır hörmətli izləyicilərimiz. Gördüyünüz bütün əşyalar qalır evin içində. Ev ümumi olaraq istipol, beton, monolit, həyətyanı sahəsi super. Çox gözəl yerdə yerləşir. Nordun bağlarında gördüyünüz kimi dizayn işləri super, təmirdən yeni çıxıb və ev şəxsi tikili evdir dəyərli izləyicilərimiz. Bura hal-hazırda bizim qonaq otağımız yerləşir, zalımız. Zaldan çıxış yataq otağımızın biri burada yerləşir. Ev ümumi olaraq 180 kvadrat, 4 sot yarımın içində tam paket kupça dəyərli izləyicilərimiz. Bu möhtəşəm, gözəl bağ evinə siz sahib olun inşallah. Burada isə digər yataq otağımızın biri yerləşir. Veşləri yığmaq üçün qladovka burada yerləşir. Həqiqətən möhtəşəm evdir. Zənn edin ki, Mərdəkan deyil, bura Hövsandır, Hövsan. Hövsanda belə bir gözəl ev çıxıb satışa dəyərli izləyicilərimiz. Yalnız Ruslan Əmlakın səhifəsində. Sanitar qovşaq, yer istipol, teoplopol. Kombin otağı burada yerləşir. Bir gözəl yataq otağımızın biri burada yerləşir. Kuxnası burada yerləşir. Geniş, böyük kuxnası. Və kuxnadan çölə çıxışı da var dəyərli izləyicilərimiz. Tam paket kupça, şəxsi tikili. Çöl görünüşü, ətraf yaşayış, sakit məhəllə, Nordun bağları, Hövsan, Nordun bağları. Maşın saxlamaq, avtomobil saxlamaq üçün əlavə yer. Evin dörd bir yanına keçmək mümkündür. Tarsovkalarla bəzədilib. Hal-hazırda ev sahibi müəyyən işləri qalıb həyətində, təmir tamamlanma işləri qalıb həyətində tamamlayıb tam təhvil veriləcək alıcıya inşallah. Evimizin gözəl üz görünüşü 4 sot yarımda 180 kvadrat, 4 otaq, tam paket kupça sənədlər qaydasında əşyalı 178 min manata deyilir. Real alıcımıza inşallah super endirim olacaq. Allah satana da alanda xeyir versin.